Prezident İlham Əliyev avqustun 21-də Bakıda keçirilən Qlobal Gənc Liderlər Forumunda iştirak edən Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin həmsədri İsmail Sirageldinin başçılıq etdiyi Latviyanın sabiq prezidenti Valdis Zatlers, Bolqarıstanın sabiq prezidentləri Rosin Plevniliyev və Peter Stoyanov, Xorvatiyanın sabiq prezidenti Ivo Josipovic, İsrailin sabiq prezidenti Dalia Yitzik, Bosniya və Hersegovinanın sabiq baş naziri Zlatko Lagumcia və Türkiyənin sabiq xarici işlər naziri Hikmət Çətinin daxil olduqları Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin nümayəndə heyətini qəbul edib. Görüşdə Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin dünyada nüfuzunun getdikcə artdığı, tərəfdaşlarının çoxaldığı, fəaliyyət istiqamətlərinin genişləndiyi vurğulandı və mərkəzin gələcək fəaliyyəti ətrafında fikir mübadiləsi aparıldı. Söhbət zamanı Bakıda keçirilən Qlobal Gənc Liderlər Forumunun əhəmiyyəti qeyd edildi.